Bakıda Azərbaycan ortoped və travmatologlarının 3-cü qurultayı keçirilib. Ənənəvi olaraq hər 3 ildən bir keçirilən qurultay tibb elminin inkişafında aktual məsələlərin müzakirə olunduğu vacib və geniş miqyaslı tədbirdir. Qurultayın əsas məqsədi qabaqcıl texnologiyalardan və tibbi uğurlardan istifadə edərək səhiyyə xidmətinin prioritet məsələlərini həll etməkdən ibarət olub. Qurultayda travmatoloji ortopedik yardımın təşkilinin müasir aspektləri, travmatologiya və ortopediyada innovasiyon texnologiyalar mövzusunda məruzələr dinlənilib. Böyük bir delegasiya Rus Federasiyasından gəlib, İsrail doktorları burada və qardaş Türkiyənin dəyərli hocaları da gəlib, bizə qatılıb. Çünki bizim sənətimiz doktorların, biz məcburiyyətindəyik, sona qədər örgənik və öz bilimizlə bölüşəyik.